Her vaktiniz hayır, hoş gördük sizi. Bugün size gayriadi bir video ile müracaat etmek istedim. Bu video gözlerimiz hakkındadır. Elbette hamınıza can sağlığı arzulayıram. Ama ki 40 yaşından sonra çoxlarımızın görmə qabiliyyəti bir azacıq azalır. İstəyirik göy qurşağını dəqiq rəngləri ilə görək, onları qarışdırırıq, hər şeyi duman içində görürük. Bu gözəl buludları, təmiz səmanı duman içində görürük. Nədəndir bu? Əlbəttə gözlərimiz illər keçdikcə zəifləyir. Şəhərə baxırıq eyvandan, deyirik, ay aman, nə eman dumandı? Lakin yanımızdakı insan deyir ki, duman zadı yoxdur, aydınlıqdır. Deməli, artıq həkimə getməyən vaxtıdır. Eynək taxırsınız, kompüterə baxanda, televizora baxanda və ya iğnə saplayanda və ya hər hansı bir iş görəndə nə isə əyri cızırsınız, əyri kəsirsiniz, əlbəttə bu hamısı gözlərinizdə olan qüsurlardandır. Lakin biz gözlərimizi özümüz müalicə edə bilmərik. Mütləq həkimə, okulistə müraciət eləməliyik. Belə gözəl gözləri, necə deyirlər, ancaq həkimlər sağalda bilər. Ona görə mən həkimə getdim, həkimə müraciət elədim və həkim mənə hal-hazırda olan gözəl yeni mərcəklərdən danışdı. Baxın, bu mərcəkdən. Bu mərcək multifokal mərcəkdir. Multifokal mərcək nə deməkdir? Bu, o deməkdir ki, o süni mərcəkdir və onu asferik adaptasiya effekti olan hidrofob akrildən hazırlayırlar və bizə təqdim edirlər. Bu mərcəklər təkcə multifokal yox, sadə mərcəklər də olur, yaxın və uzaq üçün ayrı-ayrılıqda mərcəklər də olur. Mən multifokal seçdim və həkimin məsləhəti ilə artıq bu linzalardan istifadə etsəm, mən eynəkdən istifadə etməyəcəm ömrümün axırına qədər. Bütün işimi eynəksiz görə bilərəm. Yəni, həm kompüter, həm xırda bir iş, həm televizor, həm kitab oxumaq, heç birinə eynək lazım olmayacaq ömrümün axırına qədər. Əməliyyatdan artıq bir ay keçib, mən çox razıyam və kiçik bir video ilə sizə həkimimi göstərmək istəyirəm. Müayinədən sonra kiçik bir söhbətimizi. Çox razıyam. Həm təmkinli, həm savadlı, həm də işinin ustasıdır. Təşəkkür edirəm. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Çünki Azərbaycanda bu yaşda bunun görə yoxdur. Çox sağ olun. İşte ilk gördüm, blogger'dı. Teşekkür ederim, ki varsınız. Ve ameliyattan bir neçə bir şekillere de bakabilirsiniz. Çünkü ameliyat çok tez geçti. Sözsüz ki ağrı biraz acık olur bu ameliyattı. Ameliyattan sonra ise 2 saat, 3 saat geçenden sonra sargını çıxardıq ve artık mən deyilən damcıları gözümə damcılatdım. Sabahsı gün isə kompüterin arxasında oturub işimi görürdüm. Yəni, bu sizin nə vaxtınızı, nə də ki gücünüzü alan bir əməliyyat deyil. Təşəkkür edirəm, təşəkkür edirəm ki, Azərbaycanda belə həkimlər var, bizi eynəkdən azad edir, imkanınız varsa mütləq əməliyyat olunun və rahatlıqla ömrümüzə davam eləyək. Yenə də təşəkkür edirəm. Həkimimə, Emin doktor, çox sağ olun. Çox razıyam. Həm təmkininizə görə, həm əlinizin işinə görə mən indi artıq çiçəkləri, böcəkləri, yazıları, hər şeyi dəqiqliklə görürəm. Sağ olun. Sağlıqla qalın. Videonu paylaşmağı yaddan çıxarmayın. Yenə də mənə qonaq gəlin. Mən sizi gözləyəcəm.
Artık gözlerim çok güzel görür ve videolarım daha maraqlı ola bilər. Siz belə düşünürsünüz? Bilmirəm. Mən belə düşünürəm. Sağ olun. Xudahafiz.